Salam, hər vaxtınız xeyir olsun, hörmətli müəllimlər, hər birinizi salamlayıram. Çox müəllimlərin ən çox əziyyət çəkdikləri mövzulardan biri iş və hovuz məsələlərinə aid testlərin izahını verəcəm. Bu gün mən sizə Bu gün mən e, HMHM e, tədris mərkəzinin kitabında olan test tapşırıqlarını izahını verəcəm. 1-ci sualımıza baxaq. Sual belədir: Arif 40 testi 30 dəqiqəyə işləyərsə O eyni sürətlə 180 testi neçə dəqiqəyə işləyir? E, belə tipli məsələləri biz əksər hallarda tənasüb qurmağın həll edəcəyik. Verilənləri yazaq. 40 testi 30 dəqiqəyə işləyir. Bəs 180 testi neçə dəqiqəyə işləyər? Olsun x dəqiqə tənasıbımızı qurduq. İndi tənasıb qurduqdan sonra biz bu iki kəmiyyət arasındakı asılılığa baxmalıyıq. Əgər e, kəmiyyətlər arasında düzm tənasıb asılılığı varsa, e, çarpaz vurmadan istifadə olunur. Bax bu şəkildə. Yox, əgər e, tərs m tənasıb asılılığı varsa, qarşı-qarşıya vurma aparılır. Bax bu şəkildə. E, i̇ndi baxaq. Bizdə Ə məsələ şərtində test tapşırığını verib və onun işləmə müddətini verib. Biz bilirik ki, nə qədər zaman çox olsa, bir o qədər biz ə, test tapşırığı daha çox işləyə bilərik. Yəni vaxt artdıqca, bizim ə, gördüyümüz iş də artar. Yəni düz mütənasib asılılıq var. Düz mütənasib asılılıq varsa, çarpaz vuracağıq. Deməli x-i vururuq 40-a, 30-u da vururuq 180-ə. Buradan x-i tapmaq üçün bərabər kəsrixə xətt çəkirik, yazırıq. 180 * 30 / 40 = Bunu ə, həll eləyək. Bax, ə, burada sıfırları aparaq. Görsə 40-ın yanında bir dənə sıfır var, burada da 180-in yanında bir dənə sıfır var. 180-ni də 4-ə bölürük, düşür 45 dəfə. Bax, bu 45-i də vururuq 3-ə, bu burdakı 3-ə eləyir. 135. Cavabımızı tapdıq 135 E variantı. Keçə növbəti sualımıza. Sual belədir: 2 traktor gün ərzində 14 sot ərazini şumlayarsa, 5 traktor gün ərzində neçə sot ərazini şumlayar? Verilənləri yazaq. 2 traktor 14 sot ərazini şumlayır. 5 traktor e, sot bizim sahə vahidlərində var. E, sot el arasında sot kimi işlənir, amma əsl adı ardır. Yəni 1 ar 100 kvadrat metr deməkdir. Yəni bilməyənlər üçün məlumat xarakterli dedim. Yazdıq X sot. Deməli 2 e, traktor e, 14 sot ərazini şumlayırsa, günəşdə 5 traktor neçə sot ərazini şumlayar? Traktorun sayı artdıqca, onların şumadığı ərazində sayı artacaq, miqdarı artacaq. Ona görə bu arasında deməli düz mütənasib asılılıq var. Düz mütənasib asılılıq varsa çarpaz vurma aparacağıq. Bu bura, bu da bura. Bu şəkildə. Onda x bərabərdir. Yenə kəsi xətt çəkirik. Yazırıq məxrəcə 2. X-in düşündə hansı ədəddirsə onu məxrəcə yazırıq. Digərlərini bir-birinə vururuq. 14 vurax 5. 14-ü 5-ə vururuq eləyir 70, 70-i də 2-yə bölürük eləyir 35. Düzgün cavabımız 35, D variantı. Keçə növbətə sualımıza, 3-cü sual. 4 kran hovuzu 90 dəqiqədə doldurursa, 6 eyni kran bu hovuzu neçə dəqiqəyə doldurar? Deməli, tənasübümüzü yazaq. 4 dənə kran hovuzu 90 dəqiqə doldurur. Bəs 6 dənə krant neçə dəqiqə doldurar? X dəqiqə. İndi bunlar arasındakı əsaslığa baxaq. Görək düzmütənasibəti var yoxsa tərs mütənasib. Krantın sayı artdıqca, məlum məsələdir ki, hovuzu daha tez doldurur. Yəni krant az olduqca hovuz gec doldulacaq. Krantın sayı artsa hovus tez dolacaq. Deməli bunlar arasında tərs mütənasib asılılıq var. Tərs mütənasib asılılığı olanda kəmiyyətlər qarşı-qarşıya vurulur. Eyni kəmiyyətlər alt-balt yazılır, amma qarşı-qarşıya vurulur. Yəni olacaq belə. 4 * 90 = 6 * x. 4ü 90-a vururuq, eləyir 360 = 6x. -a. Buradan da x bərabərdir 360 bölək 6 bərabərdir 60. Deməli 6 litrlik krant hovuzu 60 dəqiqəyə doldurur. Düzgün cavabımız D variantı. Növbəti sualımız. Gündə 6 saat işləyən işçi işi 8 günə bitirir. Əgər o gündə 4 saat işləsə bu işi neçə günə bitirər? Deməli Bizim işçimiz gündə 6 saat işləyir və 8 günə bitirir. Gündə 4 saat işləyir x günə. İndi bunu həll edək. İşin miqdarı eynidir. Sadəcə 1 gün 8 saat işləyir. E, 8 gün hər gün 6 saat işləyir. Bizən soruşur ki, gündə 4 saat işləsə neçə günə bitirər? Zaman e, görülən işin miqdarı eynidir. Deyim. Ona görə biz işin görülmə saatını tapmalıyıq. İşin görülmə saatı 8 gün gündə 6 saat. Yazırıq 6 vur 8 bərabər. X gün gündə də 4 saat nisbətə sadə eləyirik x vuraq 4. Deməli, 6 dəfə 8 48 = x vuraq 4-dür. Buradan da x-i tapsaq 48 bölək 4 x də bərabərdir 12. Deməli, gündə 6 saat işləyən işçi işi 8 günə bitirirsə, gündə 4 saat işləsə bu işi 12 günə bitirər. Çünki iş də eynidir görülən işə sərf olma zaman müddəti də eynidir. Ona görə 8 gün 6 saat 48 saat edilsə, gündə 4 saat işləsə 12 günə yerinə yetirər. Düzgün cavabımız A variantı. Növbəti sualımız 5-ci məsələ. Murat bir işin 4/3-ünü 9 gündə qutarır. Murat 6 gündə eyni işin hansı hissəsini qutarar? Deməli Ə Murad Muradın gördüyü işi x ilə işarə edəcək. Əgər bu işin 4/3-ünü 9 günə qutarırsa, işin 4/3-ünü görübsə, x * 4/3 = 9-a. Görək bu bütöv işi neçə günə görər. Burdan x = 9 / 4/3-ə. 9-u 4/3-ə bölmək üçün bölmə olanda kəsrin məxrəcinə sürətin yeri dəyişir. 9 * 4 = 36. 36-nı da 3-ə bölürük, 12. Deməli x = oldu 12. Deməli Murad bütöv işi 12 günə yerinə yetirər. Bəs deyir ki, Murad 6 günə eyni işin hansı hissəsini görər? Bütöv işi 12 günə görürsə, 6 günə işin hansı hissəsini görür? Onu da 6-nı bölürük 12-yə, bərabər olur 2/1. Cavabımız elədir C variantı. 6-cı sual. Boru hovuzun yarısını 6 saatda doldurur. Boru 4 saatda hovuzun hansı hissəsini doldurur? Əvvəlcə görək boru bütün hovuzun neçə saatda doldurur? Hovuzun tutumu olsun x. Əgər hovuzun yarısını 6 saatda doldurursa, onda x * 1/2 = 6-ya. Onda hovuzun ümumi tutumu dolma müddəti 12 saatdır. Tam dolsa 12 saat. Bəs 4 saatda hovuzun hansı hissəsini doldurar? Onda 4-ü bölürük ümumi. Bax bu 12-yə. Neçə eləyir? 1/3. 12-nə 4 4-ə ixtisar gedir. Qalır 1/3 hissəsi. Deməli düzgün cavabımız oldu A variantı. 7-ci sual Eyni gücə malik 2 nasos boş hovuzu 4 saatda doldurur. Nasoslardan biri bu hovuzu neçə saatda doldurur? Deməli 2 dənə nasos hovuzu 4 saatda doldurur. Bəs 1 dənə nasos neçə saatda doldurur? X saatda. Buradan x-i tapmaq lazımdır. İndi baxaq. Nasosların sayı çox olsa, hovuz tez dolacaq. Nasosların sayı az olsa, hovuz gec dolacaq. Yəni nasosların sayı ilə sağda arasında tərs mütənasib asılılıq var. Ona görə tərs mütənasib asılılıq olanda e, kəmiyyətlər qarşı-qarşıya vurulur. Yazaq 2 * 4 = 1 * x-ə. Bax, dediyimiz kimi qarşı-qarşıya vurduq. 2 dəfə 4 = 8 bərabərdir x-ə. Deməli, hovuz nasoslardan biri işləməsə, hovuz 8 saatda dolar. Düzgün cavabımız B variantı. Növbəti sualımız 8-ci sual. Eee, sualda deyir ki, eyni gücə malik 25 işçinin 25 günə gördürdüyü işi 1 işi, hə, 125 işçi neçə günə yerinə yetirər? Tənasuk quraq. 25 işçi işi 25 günə yerinə yetirir. Bəs 125 dənə işçi bu işi neçə günə yerinə yetirər? X günə. İndi baxaq, görək bunlar arasında hansı əlaqə var? Düz yoxsa tərs? İşçinin sayı çox olduqca, işi bir o qədər tez yerinə yetirirlər. İşçinin sayı azaldıqca iş gec yerə yetir. Yəni bunlar arasında təzim tənasüb asılılıq var. Təzim tənasüb asılılıq olduğu üçün qarşı-qarşıya vurma aparırıq. 25 vurulsun 25 bərabərdi 125 vurulsun x. 25i 25ə vuran da eləyir 625 bərabərdi 125 vurax x-ə. Burada da x bərabərdir 625 bölər 125 bərabərdir 5-ə. Deməli 5 günə yerinə yetirir. Düzgün cavabımız B variantı. 9-cu məsələ. Murad məqaləni 8 günə yazıb qutarır. O 6 günə məqalənin hansı hissəsini yazar? Çox sadə yolunu tapırıq. Bütün işi 8 günə yerin yetirirsə, 6 günə hansı hissəsini yerin yetirər? Soruşulan günü bölürük işin görülmə müddətinə. Bərabər olur bizim cavabımız. 8-i 6, 2, hər ikisi 2-yə ixtisadır. Qalır burada 4, 6-da 2-yə ixtisarı qalır 3. Cavabımız eləcə 4/3. Düzgün cavabımız C variantı. 10-cu sualımız. İşçi bir işi 5 e, gündə 5 saat işləyərək 12 gündə yerinə yetirir. Eyni işi 10 gündə bitirmək üçün gündə neçə saat işləməlidir? Bu iş eyni işdir və işə də buna eyni vaxt e, zaman ayırıblar. Ümumi saat eynidir. Ona görə biz e, bunun işləmə saatlarını bərabərləşdiririk. 12 gün gündə 5 saat işləyir. Bu bərabər olmalıdır x saat və gündə 10 gün. Buradan alınır. 12-ni 5-ə vurulu 60 = x/10-a. Buradan x = 60/10 eləyir 6. Deməli, eyni işçi e, eyni bir işçi işi gündə e, 12 gündə 5 saat işləsə, 10 gündə də 6 saat işləməlidir ki, eyni olsun. Düzgün cavabımız E variantı. Növbət sualımız 11-ci sual. Tahir bir işin e, 9 da ikisini 12 sаtda yerinə yetirədiyinə görə o bu işin yarısını e, neçə sаtda yerinə yetirir? İşin miqdarı olsun x. Əgər bu işin e, 9 da 2 hissəsini 12 günə yerinə yetirirsə, onda işin özünü, bütün işi neçə günə yerinə yetirəcəyini tapırıq. x = 12 vurulsun, bölünsün 9 da 2 bərabərdir. 12-ni 9-a 2-yə böləndə kəsr olduğu üçün tərsinə çeviririk. 2-də 9. 12-ni 2-yə bölür düşür 6 dəfə. 6 dəfəm 9 eləyir 54. Deməli bu bütöv işi 54 günə yerin yetirər. Bəs yarısının isə günə yerin yetirər? Yarısının deyirsə 54-ü də bölürük 2-yə eləyir 27. Düzgün cavabımız baxın A variantı. 12-ci sualımız Ə e, sual belədir. Eyni güclü 5 krantı bir hovuzu 12 20 saatda doldurursa, bu krantlardan 4-ü bu hovuzu neçə saatda doldurur? Tənasıbımızı quraq. 5 krant hovuzu 20 saatda. Bəs görək 4 də nə krant hovuzu neçə saatda doldurur? X saatda kranın sayına qədər çox olsa, bir o qədər hovuz tez dolar. Buna əsasən deməli, tərs mütənasib asılılıq var. Ona görə tərs mütənasib asılılıq olduğu üçün eyni miqdə ilə qarşı-qarşıya vurulur. 5 : 20 = 4 : x-ə. 5 dəfəm 20 100 = 4x-ə. Buradan x = 100 / 4 bərabərdir 25-ə. Düzgün cavabımız e, C variantı. 13-cü sualımız. 12 dənə stul və 8 işçi 10 saatda təmir edirsə, 30 stul və 25 işçi neçə saatda təmir edər? Mürəkkəb üçlük qaydasına aid olan bir e, məsələdir. Diqqətlə baxaq. 12 dənə stul. 8 dənə işçi 10 saat 30 dənə ustul 25 işçi x saat indi burdan biz x-i tapmalıyıq deməli e, x burda e, işi görməyə sərf olunan zamandır işi görməyə sərf olan zamanı tapmaq üçün biz həm onun e, işçi sayı ilə, həm də stulların sayına olan asılılığına baxırıq. Deməli, stulların sayı ilə işi görməyə sərf olunan zaman düz mütənasibdir. Yəni nə qədər e, çox vaxt keçsə, bir o qədər çox stul hazırlanır. Yəni stul zaman artdıqca stulun sayı da artacaq. Zaman azalsa stulların da sayı azalacaq. Amma işçinin sayı ilə isə tərs mütənasibdir. Yəni işçinin sayı Artdıqcan iş görməyə sərf olunan zaman müddəti azalacaq. Ona görə ə, arası, onlar arasında tərs mütənasib asılılıq var. İndi ə, biz x-i tapmalıyıq. Necə tapırıq? Əvvəlcə yuxarıda x-in qiymətini, yəni sadə yazırıq 10. İndi baxaq. Ə, i̇şçinin sayı 8 idi, olub 25. Bu neçə dəfə artıb? 8-dən 25 dəfə artıb. 8-dən 25 dəfə artıb amma biz bura onun tərsinini yazırıq. Tərsinini çünki təsnitənəsib asılıq var. Yazırıq 25də 8. vurulsun. İndi stullar sayına baxaq. Stullar sayı 12 idi, olub 30. Deməli bu neçə dəfə artıb? 12də 30 dəfə. Belə birbaşa kəsrə yazıram ki, çaşışbaş olmayaq. 12də 30. İndi baxın. Bu ifadəmizi hesablayaq. Onu vururuq 8-ə, vururuq 30-a. Bölüyük 25 x 12. 25-i 12-yə vuranda düşür 300 dəfə. Bax bu o eləyir 300. Yuxarıda da burada onu vururuq 30-a, bu da eləyir 300. Bax bu 300-nə, bax bunlar getdi. Yerdə cavabımız nə qaldı? 8. Düzgün cavabımız eləyir 8. Növbəti suallarımıza baxaq. 14-cu sual. 20 fəhlə 250 kilometr asfaltı 8 günə çəkib qutarır. 16 fəhlə 400 kilometr yolu neçə günə çəkib qutarar? Yenə bu da mürəkkəb üçlük qaydasına aid bir məsələdir. Yasaq 20 fəhlə 250 kilometr yol 8 gün 16 fəhlə 400 kilometr yol x gün Buradan x bərabər yazırıq x-in yuxarıdakı qiymətini 8 yəni əvvəlki gün 8 vurulsun. İndi baxaq, fəhlənin sayı 20-də olub 16. Fəhlənin sayı ilə gün bir-birinə tərs mütənasibdir. Çünki fəhlənin sayı artdıqca iş daha tez bitəcək. Yəni gün azalacaq. Fəhlənin sayı azalsa gün artacaq. Tərs mütənasib əlaqlıq var. Deməli fəhlənin sayı e, 20-də 16 dəfə artıb. Amma biz tərsini çevirəcəyik. Olacaq 16-da 20-yə vurmaq. çünki tərsmütənasib asılılıq var. İndi baxaq. Kilometr yol 250-dən olub 400. E, Düzüt mütənasib asılılıq var. Çünki e, zaman nə qədər çox olsa, bir ölkədə çox yol çəkmək olar. 250-dən olub 400, deməli artımı olacaq 250-dən 400. Və salam, indi bunu hesablamaq lazımdır. Bunu hesablayaq, ixtisarlarımızı əvvəlcə aparaq. Bax bu 400-dən bu 250-ni nağd 25-ə ixtisar eləyək. Burda qalacaq 10. Burda qalacaq 16. Bax, bu 16-nı ilə bu 16-nı ixtisar eləyək. Qaldı burda 8 x 20 / 10. Bu 20-nı da bu 10-a oxşar eləyək, qalsın burda 2. Bu 8 də 2-yə vuranda eləyəcəyik cavabımız 16. Düzgün cavabımız 16, baxaq E variantı. Keçə növbəti sualımıza 15-ci sual. 20 işçi 1 işi gündə 4 saat işləyərək 6 gündə yerinə yetirir. Eyni gücdəki 12 işçi gündə 10 saat işləyərək işi neçə günə yerinə yetirər? Deməli 20 işçi 1 işi neçə saatə yerinə yetirər? Gündə 4 saat olmağın 6 günə, yəni 6 vur 4 24 saatda. Bəs 12 dənə işçi Gündə 10 saat işləsə işi neçə günə yerinə yetirər? Gündə 10 saat işləyir. Neçə gün? Onda ümumi saatımız olacaq 10x saat. Tənasıbımızı quraq. Qurduq daha dursun. İndi həll eləyək. İndi baxaq. E, i̇şçinin sayı ilə işi görməyə sərf olunan zaman müddəti tərs nisbətə asılılıqdır. Onda qarşı-qarşı vurma aparırıq. 20 vurulsun 24 bərabərdir 12 vuraq 10 x-a. Bax burada 12 ilə 24 ixtisar gedir, qalır burada 2 dəfə. Burada da 20-ni vuruq 2-yə elir 40 = 10x-a. Buradan da x-i tapsaq 40 bölək 10 = 4. 15-ci sualımızın düzgün cavabı 4 C variantı. Və bu video dərsimizin sonuncu sualına baxaq. 16-cı sual. Rəhim hər gün 8 saat işin 1/4-ünü 6 gündür qutarır. Deməli, Rəhim 6 günə hər gün 8 saat işləyirsə, onda neçə saat işləyir? 6 x 8 = 48 saat. Və 48 saatda işin 1/4-ünü görür. İşin 1/4-ünü 48 saatda görür. Bəs işin hansı hissəsi qalıb? 3/4 hissəsi. 3/4 hissəsi bu ki əvvəl gördüyükdən 3 dəfə çoxdur. Onda zaman müddət də 3 dəfə çox olacaq. Yəni 48-i vuracağıq 3-ə. Eləyər 144 saat. Bu 144 saati gündə 9 saat işləsə neçə günə yerin yetirər? Onda 144-ü bölərik 9-a bərabər olar 16 gün. Deməli 16 gün hər gün 9 saat işləsə qalın işi yerin yetirər. Düzgün cavabımız 16 gün C variantı. Əziz alumnlar, bununla da mən eh MHM e, ibtidai siniflər üçün olan riyaziyyat kitabındakı iş və hovuz məsələlərinə aid e, sualların bir qismini izahım verdim. Növbəti video dərslərdə yerdə qalan sualların izahına baxacağıq. Sağ olun, salamat qalın. Diqqətinizə görə minnətdaram.